Mehriban Zahid qızı, 44 yaşım var. Mənim yaşayış səviyyəm artıq 0 dərəcəsindədir. Çünki elə bir vəziyyətdə yaşayıram ki, lap ən axırıncı nöqtədə dayanmışam. Oğlumla ölümün arasındayım. Özüm də, uşağım da. Ən birincisi məndə evimin problemidir. Özünüz baxmışsınız, görmüşsünüz ki, evin tavanı uçur, tökülür. Təhlükəli vəziyyətdədir. Hamamın tualetində tavanı. Vaxtı ilə o qədər su tökülübdür ki, artıq patologun tavanın armaturları görsənir. Mütəmadi olaraq oradan daşlar tökülür. Ora girmək də təhlükəlidir. Ancaq məcburiyyət qarşısında giririk də, nə edə bilərik? Divarlar uçur, dağılır. Parket pol çürüyüb. Çünki 1959-cu ildə bu evlər tikilibdir. Həmin vaxtda da olunan təmirdir. 59-cu ildən sonra burada heç bir təmir işi aparılmıyor. Ancaq yüngülvari divarlar boyanıbdır. O da sonra yenə də uçub tökülübdür. Yəni, əsaslı təmir aparılmayıbdır. Sonra evin əşyalarıdır, bütün mebellərdir, stol, stul, divan, çarpayı, hamısı bunlar zibilliyə tullanmalıdır. Yəni, artıq zibillik malıdır bunlar. Mən məcburiyyət qarşısında qalıb bunları evdə saxlamışam, çünki çarəm yoxdur, çarəsizlikdən bunlardan istifadə edirəm. Yəni, bir çarpayı mıxın üstündə dayanıbdır. Mümkün deyildir, nə stuldan istifadə etmək, heç bir şeydən. Yəni, evdə olan əşyalar artıq zibilliyə tullanmalıdır. Bu bir, ikincisi, özüm də, uşağım da xəstəyəm, malcı oluna bilmirik, qətiyyən imkanımız yoxdur. Yaxşı həkimlərə getmək üçün imkan lazımdır, pul lazımdır, gedə bilmirik. Özümün başımda gücdə ağrılar var, yəni mütəmadi keçməyən ağrıdır. Böyrək xəstəsiyəm özüm, böyrəyim ağrıyır. Yəni, adi bir iş görəndə, yüngülvari bir evdə, bir evi süpürəndə o dəqiqə mən heç olmasa bir yarım saat uzanmalıyam ki, yəni ağrımasın da, ağrılarım başlamasın. Ondan başqa ağzım dişlərinə qədər çürüyüb, tökülübdür. Diş həkiminə də gedə bilmirəm. Yəni imkan yoxdur. Bilirsiniz ki, bir diş düzəltdirmək üçün nə qədər pul lazımdır. Həmçinin uşağımın da dişləri çürüyübdür. Ağrıyır, həkimə apara bilmirəm. Beli ikinci dərəcəli skaliozdur. Lazım olan, yəni şeylər uşaq üçün alına bilmir. Yəni, o belinin skalioz olmağı onun boy artımına da mani olubdur. Boy artırma dərmanını ala bilmirəm, kalsisini ala bilmirəm, sümüyünü möhkəmləndirən dərmanlar ala bilmirəm, belinin karsifini ala bilmirəm, heç nə eləyə bilmirəm, masaj göndərə bilmirəm uşağı. Uşaq da qalıb elə pis vəziyyətdə özümdə. Ondan sonra mən, yəni başqa problemim, mən ancaq sosial problemdir də, başqa nə problem var məndə? Sıfır dərəcəsində də bizim yaşayış həddimiz. Yəni, elə bir vəziyyətdəyək ki, uşağım da özümdə, oğlumla ölümün arasındayım. Yəni, heç bir icra hakimiyyəti, heç bir dövlət qurumu da mənə kömək eləmirlər. Hətta əvvəllər mən Nəsimi rayon icra hakimiyyətinə məktublar yazsam da, köhnə icra başçısı, keçmiş icra başçısı Nəsib Məhəmməliyev yalnız bayramdan bayrama ərzaq veribdir. O da elə bir ərzaqdır ki, heç nəyə yaramayıbdır. Düyüm, makaron, yəni bunlar mənim nəyimə lazım idi. Köhnə, nə bilim, yararsız. Ancaq Qurban bayramında yaxşı ət verilibdir. O da ki, yəni elə çox miqdarda da deyil. Yəni bayramdan bayrama bizim həyatımız bayramdan asılı deyil ki, bizim yaşayışımız gündəlik yeməkdən ibarətdir. Dəfələrlə məktub yazmışam ki, heç olmasa aylıq kömək olunsun. Yəni xarici ölkələrdə qanun çıxıb ki, 40 yaşından sonra qadınlar işləməsin. Mənim 44 yaşım var. Bundan sonra mən hara gedib xəstə vəziyyətdə, ayaq üstündə dayana bilmirəm. İki topuğum şişdi. Yəni, elə bir vəziyyətdəyəm ki, gəzə bilirəm, yol gedə bilirəm, ancaq ayaq üstündə dayana bilmirəm. Yəni, artıq topuqlarımda, iki ayağımda da çox ciddi problemim var. Sümükdə nəyəsə bir problemdir, mən bilmirəm nə problemdir. Yəni, elə bir vəziyyətdəyəm ki, çox belə çarəsizəm. Nə yemək pulumuz yoxdur, nə evi təmir etdirməyə pul yoxdur, nə müalicə olunmağa pulum yoxdur. Müxtəlif qurumlara müraciət eləsəm də, heç biri mənə kömək eləməyibdir. Ona görə mən ancaq bir şeyi xahiş eləmək istəyirəm. Mən buradan müxtəlif dövlətlərin səfirliklərinə müraciət eləyirəm. Yəni Norveçdir, İsveçrədir, Alman səfirliyidir. Onlara müraciət eləyib xahiş eləyirəm ki, mənim bu ölkədən çıxmağıma kömək eləsinlər. Çünki burada mən artıq bu ölkədə mən bir gələcək görmürəm, işıqlı gələcək. Yəni nə özümə, nə uşağıma. Çünki burada nə qadına hörmət yoxdur, nə uşağa hörmət yoxdur. Ona görə də mən bu ölkəni tərk eləmək istəyirəm. Yəni tərk eləməyə də pulum yoxdur, gücüm çatmır. Heç olmasa buranı tərk etmək üçün mənə pul yardımı ayırsınlar, kömək eləsinlər ki, uşağımı da götürüm bu ölkədən gedim. Yəni axır necə deyim, qarşıdan uşağın hələ
baxmayaraq ki, xəstəliyi var, onun hərbi problemi də gəlir. Bir tək uşaqdır, hətta tək uşaqlar haqqında qanun da çıxartmırlar ki, heç olmasa bu uşaq hərbiyə getməsin, getsin, işləsin, çörək pulu qazansın, gəlsin, məni saxlasın. Yəni, o qanun da yoxdur. Bütün yaxşı qanunlar ancaq vəzifəli şəxslər üçündür, onların uşaqlarına aiddir. Ancaq kasıblar üçün burada nə hörmət var, nə də qanunlar var. Ona görə də mən bu ölkədən çıxmaq istəyirəm. Çox xahiş edirəm ki, hansı ölkənin səfirliyi, Norveçmi, İsveçrəmi və yaxud da Alman səfirliyi biri məni qəbul edərsə, mənə pul köməkliyi burdan yardım olunsun, ancaq uşağımdan özümə ki, ölkəni tərk etmək üçün. Nəsimi rayon icra hakimiyyətinin başçısı Asif Əskərova müraciət edirəm. Mən sizi bir il bundan əvvəl tədbirdə yəni sizi gördüm, sizə yaxınlaşdım ki, mənə kömək eləyəsiniz. Siz mənim başıma qışqırıb dediniz ki, bəyəm icra başçıları pul paylayırlar. Bəs mən indi sizə sual verirəm. Bəs icra başçıları pul paylamırlarsa, onda nəyinə məşğuldurlar? Öz ailələri üçün, öz həyatlarının, gələcək nəsillərinin xoşbəxtçiliyi üçün, rifahının yaxşı olması üçün Azərbaycanın pullarını ora-bura xərcləyirlər, səpəliyirlər. Yəni özləri üçün yığırlar da o pulları. Mənə vermirlərsə mənim kimlər üçün? Deməli özünüz üçün yığırsınız. Sizin öz ailəniz, siz özünüz. Şəxsən sizə sual verirəm. Asif Əskərov. Siz bu cür kresloda oturarsınız mı? Bu kreslonun yaşı məndən böyükdür. Siz bu kresloda oturarsınız?